Gürcüstana getməliyəm və mənə təcili aviabilet lazımdır. Ən sərfəli variantları isə mənə həmişə aviases.az təqdim edir. Elə siz də istədiyiniz tarixə ən sərfəli bileti aviases.az-dan əldə edə bilərsiniz. Aviases bilet satmır, ən ucuz bileti tapır. Niyə, harada çəkəyim? Alva nə gər? Ürəyin harada işləyir? Deyirəm, adamın öz maşını olanda, qardaşım, rahat çəkə. Haçan, harada ürəyin işlədə çəkə bilirsən. Hətta gəl burada çəkək. Bax, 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 buradır. Buranı istəyir. Yəni, yüngül. Hop. Getdi? Getdi. Salam hər kəsə, mən Fəxri Əsədov və yeni videomuza xoş gəldiniz. Bu videomuzda öz avtomobilimi çəkirəm. Qarşınızda FAV Bestun T77. Təxminən bir ay bundan əvvəl bu avtomobili bizim kanalımızda görmüşdünüz ki, yeni avtomobilim adı ilə sizə təqdim eləmişdim və həmin videomuzda bu avtomobillə bağlı çox da bir məlumat verməmişdim. Əsas orada danışdığım, ümumiyyətlə, proyektlər nə formada davam edəcək, bu avtomobillə nə edəcək və s. kimi qısa bir video təqdim eləmişdim və orada da qeyd eləmişdim ki, bu avtomobilimizin incələməsi bizim kanalımızda yoxdur niyəsə. Ona görə də avtomobili alandan sonra biz incələməsini çəkmək qərarına gəldik ki, həm sizin xəbəriniz olsun nə var, nə yox, həm də ki, adətən mən incələyirəm, xoşuma gəlir, sonra həmin avtomobili alıram. Belə deyim, bir dəfə olub bu hal. Amma bu dəfə əksin oldu, yeri biraz dəyişik oldu. Amma eybi yox, əsas məsələ bu günləri niyə FAV Bestun T77 aldığımı da açıqlayacağım və bu avtomobillə bizi nələr gözləyir, onları da deyəcəm. Avtomobil haqqında da məlumat verəcək açığı. Niyələri birazdan sadalayacağım. Avtomobilimizin gəlin ilk növbədə ön tərəfinə bir baxaq. O birisi videomuzda da demişdim ki, avtomobilin ümumi cizgiləri biraz belə kəskin olduğuna görə, kvadrat formada mən desəm, olduğuna görə mənə çox xoşuma gəlir. Yəni, o dizaynları çox sevirəm. Və avtomobilimiz 2024-cü il istehsalıdır. Ona görə də, yəni, texnoloji cəhətdən nə lazımsa hər bir şey var və bir aydır bu avtomobili sürürük. Artıq 2500 km falan sürmüşük. Bu incələmə mənim çox ürəyimcədir, çünki avtomobilə tam olaraq hakiməm deyə bilərəm. Ön hissəsinə baxdıqda barmaqlıqlar buradadır, radiator barmaqlığı. Soyutma sistemi üçün əladır deyə düşünürəm, çünki böyük bir hissəni ara kəsmələrlə ediblər. Əla, burada Bestun'un loqotipidir. Ön hissədə də bizim, belə desəm, texnoloji cəhətdən avtomobilimizdə cruise control var və adaptiv cruise var. Hansı ki, öndəki avtomobilə görə sürəti tənzimləmə, tormuzlama falan filan. Yəni, bu yay fəslində dənizə falan gedəndə çox köməyimə yatır. Belədim, 90-ı qoyuram, öz üçün gedir də. Sadəcə yola nəzarət eləmək lazımdır, bir də sükanı, təbii ki. Avtomobilimizin faraları haqqında danışmasam 100% olmaz. Çünki tamamilə ön-arxa LED optikadır. Gecə işıqlandırması superdir. Çünki belə desəm, normalda, yəni 36-nı sürdük, Mazda sürdük, köhnə texnologiyada artıq boynumuzu alırıq. Ona görə ondan sonra bunu sürəndə adama konkret belə bir şok, yüngül bir şok yaşayırsan ki, normal ışıq belə olurmuş. Dalinisi çox qəşəkdir, qəşək sıvar kalamağı var, onu da qeyd edeyim. Nə xoşuma gəlmə demeyim, nə mənə qəribə gəlirdi, amma bu bir ay ərzində artıq ona da öyrəşdim. Avtomobilimizin dönmə ışığı, yəni pavarotnik desək, faranın üzərində deyil. Aşağı hissədə gördüyünüz, baxın, belə bir bölmə var. Arxa hissədə deyilədi, stopun içində deyil də ayrıca onu yerləşdiriblər. İlk növbədə mənə biraz qəribə gəlirdi, amma zamanla ona da öyrəşdik. 1.5 litr həcmində turbo mühərrikliyində onu göstərəcəm. Avtomobilimiz 4 çəkər deyil, crossoverdir, ön çəkərdir. Danışacağım, diskə də gələcəm, təkərə də gələcəm. Gəlin, kapotu qaldıraq, görək kapotun altında nə var. Kapotumuzu açaq, biraz ağırdır. Mənə görə və xoşlamadığımız çubuq burada da var. Artıq bundan bağlı hissini deməyəcəm. Özünüz görürsünüz. 1.5 litr həcmində turbo şarjlı bir mühərrikimiz var. 170 at gücündədir. Ekonomdur. Ekonomluğundan danışacağım. Yəni, çox xoşumuza gəldi. Və ekonom olmağının bir hissəsi də nədir? 92 oktanlı benzindən işləməkdir. Sözün əsr mənasında maşını demək olar
yayda söndürmürəm də, elə xodda qalır, kondisioner falan işləyir. Onunla belə yanacaq sərfiyyatımız birazdan deyəcəm. İndi demirəm, qoy biraz maraqlı olsun. Başqa qeyri-adi burada danışası açığı bir şey yoxdur. Bizim hava filtrimizdir, onun yanında akkumulyatordur. Burada nə deyim buna? Peridaxranitel, yəni Azərbaycancasını bilmirəm. Onun qutusu buradadır və digər avtomobillərdə mənim göstərdiyim bu beyin olayı ki, beyni bunun çöldə qalıb falan, bu avtomobildə yoxdur misal üçün. İndi yenə də baxıram. Bu avtomobildə onu gizlədiblər. Mənim ürəyim daha da rahatlaşdı, belə deyə bilərəm sizə. Bundan savayı avtomobilləri, belə deyim, bu sinif avtomobilləri incələyəndə biz nələrə fikir veririk? Kapotun altında da gördüyünüz kimi izolyasiya materialı da var ki, mühərrikdən gələn istiliyi kapota verməsin. Yəni, 3 il, 5 il sonra kapotun belə deyim, rəngində, boyasında bir problem yaşanmasın. Burayla məncə tamamdır, bağlaya bilərik. Çünki hələ interiyerdə də maraqlı nüanslar var. Kapotumuz bağlandı, istəyirəm indi keçək yan tərəfimizə. Yan tərəfdəyik millət, ilk növbədə avtomobildə mənim nə xoşuma gəldi. Zavod istehsalı 19 ölçüdə disklər gəlir. Bilirsiniz ki, çox sizlə Çin istehsalı avtomobil çəkmişik və bir çoxlarında həmişə deyirəm ki, bu da bir razmer böyük disk istəyir, belə istəyir. Amma artıq bizim Bestunda 19-luq, Bestunun özünə məxsus yüngül lemli alüminium disklərimiz var. Düzdür, kommentdə yazanlar olacaq ki, biraz spacer istəyir, içəriyə doğrudur. Düşünürəm ki, irəliyən zamanlarda spacer da olacaq. Pasatka hissəsində hələ biraz gedib gəlirəm, düşünürəm. Maraqlı bir şeylər tapsam, bəlkə də, yəni diski də dəyişə bilərik, ha, yəni onu da deyim. Hələ gedib gəlirəm. Hal-hazır ki, vizualla spacer istəyir, orası dəqiqdir və deyim də sizə, 15 ya da 20 mm istəyir. Mən belə düşünürəm. Əyləc sistemimiz falan. Hamısı standart olaraq qalıb. Bir də ki, dönmə işıqları haqqında dedim ki, öndə, arxada bizdə, yan tərəfdə də ayrıcadır. Bir də bizim, təbii ki, güzgümüzün üzərində dönmə işıqımız var. Yan tərəfdə qapı tutacaqlarımız xromdur. Bunu birləşdirən aşağıdakı kantdır və bizim, belə desəm, qapımızın ön hissəsində də belə bir xrom kantımız var. Gözəldir, çox ağın çıxartmayıblar orada, burada. Misal üçün, nə xoşuma gəlir ki, burada nəsə yoxdur. Yəni, turbo, 1-5 saat çox şeylər yoxdur. Mən çox da onu, nə bilim, xoşlamıram. Clean look məncə daha qəşəkdir. Avtomobilimizin üst hissəsində, yəni damına baxası olsa, burada duqalarımız var ki, çadır, bagaj, nə istəsək bağlaya bilərik və indi boyum çox da onu çatmır göstərməyə. Panoramik, iki hissəli bizim burada lükumuz var. Yəni, demək olar ki, başdan axıra kimi şüşədir də. İndi avtomobili, belə deyim, sürən vaxtı içərdən də onu sizə göstərəcəyik. Yan tərəfimiz bu qədər və ekonomluğa gəlsək, bunu yenə də göstərməsəm olmaz. Açırıq və burada nə yazılıb? Minimum 92 oktan. Və yəni bunu da sonradan yapışdırmayıblar da özümüz məncə yəni görüntüdən onu tutmaq olur. Bunu da bağlayaq, keçək arxa tərəfi və bagaj həcmimizə. Həqiqətən çox qəşəy bagaj həcmimiz var, izah eləyəcəm. Arxa hissədəyik. Arxa hissəsi mən belə desəm ön hissədən daha çox xoşuma gəlir. Bu stopların belə 3D fason görünməyi falan qəşəngdir. Yəni gecə də yolda gedəndə başqa Vestunları görəndə onlara fikir verirəm. Qəşəngdir və öndə olduğu kimi arxa stoplarımız da LED-dir və Pavarotnikimizi köçürüblər bu hissəyə. Ümumi arxa hissəyə baxanda isə burada FAV T77 və Bestun yazsın görürük. Arada bax, yenə deyirəm, bu FAV-la T77-ni çıxarımmı, çıxarmayımmı, onun da arasında qalmışam. Çünki Bestun yazısı burada məncə yetərincə doldurur. Amma bunlar da xırda yaz olduğundan, nə bilim, elə qalmışam. Zəhmət olmasa komment hissəsində bunu da bildirin. Bir də ki, nə xoşumuza gəlmədi nüansına gəlsək, mən bir avtomobil əvəzkarı olaraq onu deyə bilərəm ki, avtomobilimizin səs boğucu çıxışı yoxdur. Var əslində, yəni aşağı hissədədir, amma ona bir difizor fikirləşməyiblər ki, burdan, misal üçün, nəsə çıxsın da belə nasatka kimi, o yoxdur. Gələcəyə onu eləyərik, eləmərik, o da belə deyim, fikirlər içərisindədir. Amma buna bir magnaflow, özü də iki dənə magnaflow, sağ-sol. Bax, mənə yenə xərcə salırsınız. Xərcə salırsınız, ya özüm-özüm xərcə salıram, yenə nəsə fikirləşdim özümdən. Arxa hissədə başqa nə var? Arxa görüntü kameramız var, radarlarımız var. Bu qədər.
360 kameramız yoxdur, onu da qeyd edeyim. Bagajı açaq. Bagajımız standartdır, yəni düyməli deyil. Amma bizim... Yəni, buna görə tam yerləşmək olmur da. Çox iri bagaj həcmimiz var. Və bagajda olanları da sizə izah edəcəm ki, mən bunu gündəlik sürürəm deyə, istər-istəməz, sumkamız buradadır. Samavarla aram yaxşıdır deyəm ki, 5 litrlik suyum var burada. Bir də oturacaq, yəni skamyam var belə desəm. Bir də nə xoşuma gəldi. Son illərdə istehsal olunan avtomobillərdə bu yoxdur. Yəni, bir çoxlarında gəlmir belə. Burada belə bir əlavə bölməmiz var. Bu əla, 1-0 əla. Bundan savayı indi veçləri çox çıxartmaq istəmirəm. Bunu daşı qaldıranda bizim orada açarımız, damkratımız, hətta belə deyim, Avropa standartlarına cavab versin deyə yaşıl jiletimiz, hər bir şey var və bunu da çıxartsaq bizim ideal şəkildə ehtiyat təkərimiz də yerindədir. Yəni yolda qaldın elədin, sizə heç kim ehtiyac, yəni heç kim köməyinə ehtiyacımız yoxdur. Hər şey o avtomobildə var, açarına kimi. Rahat dəyişdiniz yolda. Davam elədiniz. Bunu da yerləşdirək və mən bu təkər, jilet söhbətlərinə niyə belə deyim, toxunuram? Çünki bilmirəm, bəlkə də siz hal-hazırda bu videonu baxanda mən ölkədə olmayacam öz bestunumuzla. Çünki çox böyük bir yol gözləyir bu avtomobili. Yəni, belə desəm, bir ay ərzində bu avtomobildən biz bir neçə Avropa ölkəsində olacaq. Yəni, inşallah planımız o yöndədir. Və bu belə deyim, səfərlə həm gəzmiş olacaq, həm sizə göstərmiş olacam. Seriya şəklində çox maraqlı videolar gələcək, 100% ona əmin ola bilərsiniz. Və bundan da savayı sizin bəyənmədiyiniz mənim avtomobilimi, ya bəyənirsiniz, çox sağ olun, yaxşı kommentlər gəlmiş, həqiqətən təşəkkür edirəm. Bu avtomobillə bir yaxşı sınaqdan keçirdəcək ki, görək bir ay ərzində bütün bu dağdan, dərədən keçəndə bu avtomobil bu sınaqdan necə çıxacaq. Mən düşünürəm ki, necə lazımdır, elə də çıxacaq. Çünki bir ayda sürürük avtomobildə. Yəni, mənim bir narahatçılığım yoxdur, qardaş. Keçək interiyerə. Diz məsafəsi. Bəli. Açığı maşın mənimdir deyə. Arxada çox oturmuram. Fikir versəz, kulyonkaları falan hələ də qalıb. Və ön oturacaq mənim özümə uyğun formada qalıb. Məncə demək üçün yoxdur. Bir də ki, lük haqqında məlumat vermişdim. Yəni, burdan çox fərah, rahat, heç klastrofobiya falan olmadan rahat yol gedə bilirsiniz. Bir dənə nə xoşumuza gəlmədi, misal üçün, burada bir bölmə istəyərdik. Bunu da indi görürüm ki, bunu bir açaq qolumuzu qoyaq. Bir də arxada klimat var. Yəni, arxada əlavə zona var ki, havanı versin. Prosta, misal üçün, burada bir USB girişi olmağı mənə biraz üzdü. Yəni, Type-C istəyərdik babu hissədə. Amma məncə yetərincə rahatdır. Keçək qabağa. İnteriyerdə istidir. Avtomobilimizi işə salaq. Və onu qeyd edim ki, start-stop düz əlimizin altındadır. Bu da xoşuma gəldi. Fərqli bir tərz eləyiblər. Kondisioner işləyir. Biraz külək səsi yüngülvari ola bilər. Bilmirəm də, stas. Stas da nəsə? Məncə olmaz. Olmaz. Hə, yaxşı. Kəmərimizi taxaq. Avtomobillə bağlı, istəyirəm interiyerlə də bağlı biraz sizə məlumat verim. Nəyi var, nəyimiz yoxdur, ümumi interiyerin materialı falan nə formadadır. İlk növbədə multisükanımız var, Bestunun özünün logosu falan və multisükanla hər şey eləyə bilirsiniz. Yəni standartlaşıb artıq bu, belə deyərdim. Dəridir, qapı üzlüklərimizin üst hissəsi soft bir plasmasdır. Üstünə soft nəsə olunub deyə düşünürəm. Burada mebel görünüşlü bir materialımız var. Bu hissələr isə qol qoyan hissələr hamısı dəridəndir. Ona görə yəni rahatçılığımız var 100%. Sükanımızın sonra tənzimlənməsi var aşağıya, yuxarıya olaraq. Bunu da göstərmiş olduq. İki ədəd monitorumuz var. Biri bizim sürətlər panelimizdir, digəri isə multimedia üçündür. Və avtomobilimizdə mod yoxdur. Yəni, eko modumuz var, bir də normal modumuz var. Ekoda sürmürəm açığı, yalan deməyim. Ancaq standart normal modunda avtomobilimizi idarə eləyirəm. Bundan savayı orta konsolumuz, qəşəng. Burada bizim düyməmiz var. Zolaq tutma, yəni zolağı tanıyır. Zolaqdan kənara çıxanda sizə buradan siqnal verir. Uzaq yol sürənlər üçün əla bir sistemdir. Sonra aşağıya düşəndə, yəni üzə aşağı düşəndə
sistemi aktiv eləyirik və avtomobil sürəti özünə görə tənzimləyir. Avtoholdumuz var, elektron əyləcimiz var, belə bir şeylər. Ciblər yetərincə var və burada 12 volt girişin yanında da bir ədəd USB girişimiz var. O biraz yenə mənim xoşuma gəlmədi. Elə bir biraz USB girişini az qoyublar və Type-C istəyərdik olsun. Klimat kontrolumuzdur, kondisionerimiz. Kondisioner falan ideal vurur da onları. Çox dərinə getməyim, təzə avtomobildir. 2715 km sürmüşük götürəndən. Burada belə bir bölməmiz var. Yetərincə dərindir. Deyərdim, coolbox deyil, amma bölmə olaraq öz işini görür. Belə desəm, audio sistemimiz də yaxşıdır. Yəni, hər hansı bir xüsusi bir brendin deyil, Bestonun özünə məxsus olanıdır. Amma yetərincə mənə bəs eləyir. Çünki qapıda da var və dirəklərdə də bizim pişalka dediyimiz kiçik dinamiklərimiz də vardır. Başqa, multimedia haqqında biraz məlumat verir. Multimediyamız radio, bluetooth bağlantısı var və settings-də bəzi dəyişiklər eləyə bilirik. Fonu falan dəyişə bilmirik, həmişə göy rəngdə qalır. İstəyərdik bunu bir istədiyimiz kimi kastimizasiya eləyək. Apple CarPlay-imiz yoxdur, amma misal üçün onu necə həll yolu tapmışam desəz, baxın, belə bir aparat var, qoşursuz USB yerinə, olur, hop, CarPlay. Olaylar belədir. Məncə artıq yavaş-yavaş sürüş testimizə başlaya bilərik. Yeddi irəli transmissiyamız var. 170 at gücündədir və belə desəm, mən bu avtomobili şəhərçi də sürürəm. Tras da belə desəm sürürəm. Yəni, day-day kimi yavaş-yavaş sürüm, benzin az işlətsin kimi söhbətlər yoxdur. Trasda üzrə ona fikir verirəm ki, və adaptiv kruzdan istifadə etdiyimə görə stabil gedirik və 7-7,5 yanacaq sərfiyyatımız olur. Amma şəhərisi də sürəndə, belə desəm, maksimum gördüyüm 11 litr olub və nəzərə alın ki, bu dediyim sərfiyyat hamısı 92 oktanlı benzindən söhbət gedir. Yəni, ona görə də yəni, benzin qiyməti nisbətən ucuz və yanacaq sərfiyyatımız da azdır deyə Yəni, heç benzin nə vaxt vururam, nə indirəm, yadıma düşmür. Və avtomobilimizin, belə desəm, yanacaq çəni də, səhv etmirəmsə, 45 litr olmalıdır. Bəncə, yetərincə şəhər crossover üçün yetərincə bəsdir, belə desəm. İndi, amma uzaq yol gedəndə, indi tras gedəndə Avropada falan, onda düşünürəm ki, tez-tez artıq yanacaq doldurma məntəqəsində girəcək. Amma yox, prinsipi, 7 litr, 7,5 falan işlətsə, Yenə də gec girəcək deyə düşünürəm. İndi sürət testi eləməsək olmaz. Vav, uçub qaçmır. Yetərincə şirin gelir yəni. Getdik. Heç bu qədər belə mən bu basmıram açığı. Elə bir şeylər. Amma əsas mənim maraqlı olan bu avtomobilin yəni, bərk getməyi deyil də, 1.5 litr və avtomobilimiz 1500 kilogramdır, ton yarımdır. Onunla belə, baba, stabil sürürsən, gedir də qədər, sənə nə lazımdır. Səs izolyasiyası məsələsinə gəldikdə yetərincə yaxşıdır. Yəni, mənə okeydir, belə desəm. Və bir şey də deyim ki, millət, bu avtomobil siz bir dəm xoşlayırsınız, bərk getsin. Ta-ta-ta-ta-ta, nə bilim, alov çıxsın, belə uçurub, qaçırıb. Elə maşınlar da çəkmişik. Revolta videomuz var, girib baxa bilərsiniz, misal üçün. Amma bugün çəkdiyimiz avtomobil şəhər içi bir yerdən başqa yerə getməyə iri bagaj həcmi ilə hündür bir avtomobil istəyirsinizsə, məncə yaxşı variantlardan biridir, hansı ki, mən də bunu dəyərləndirdim. Çünki nəzərə alın ki, bu avtomobilin sıfırı, yəni 2024-cü il istehsalı sıfır probeqlə olanı 34.500 manatdır. Və bundan savayı avtomobilə 5 il və ya 100 min kilometr zəmanət var. Başqa da nə deyim? Bir dənə şey var. İlkin ödənişi verirsiniz. Bütün belə deyim, xərclər, sığortası, avtomobili öz adınıza keçirdəndə olan xərclər falan hamısı içindədir, daxildir. Yəni, bu da böyük bir plusdur. Mən faydalandım, belə desəm sizə. Və bu avtomobili aldıq, dedim, sizdən də paylaşım və yaxşı bir incələmə çəkim ki, siz də görərsiniz ki, Fəxri niyə bu avtomobili seçdi. Məni əsas bu avtomobildə cəlb eləyən, bayaqdan sadaladığım görüntüsü olsun, içinin rahatçılığı olsun. 34.500 manat verirsiniz və elektron oturacağımız, dəri oturacağımız,
oturacaq isidən falan. Yəni ümumiyyətlə deyirəm ki, hər bir şey var maşında. Rahat da sürsən və əsas məni cəlb edən qiyməti oldu. Nə yalan deyim. 34.500 manata 0 nə ala bilərsiz deyə biraz düşünün və 5 il və 100 min kilometr zəmanətlə rəsmi dilerdən onu nəzərə alın. Sualı attım sizə, özünüz cavabını taparsınız. Mən cavab olaraq 5 ton deyirəm, ona görə də bu avtomobili almışam. Özünüzə yaxşı baxın, keçək sağollaşmağa. Belə millət, unutmadan, vay yadımızdan çıxmışdı. Açarını da göstərim. Çox qəşəng, belə balıq qulağına oxşayan bir açarımız var. Arxa hissəsində də gördüyünüz kimi düz göstərirəm, bəli. 5 ton yazılıb və açarsız daxil olma falan hər bir şey var. Bu videomuzda sizə öz avtomobilimi çəkdim, göstərdim. Şərh olaraq mənə yaxşı, xoş sözləriniz varsa, xeyirli olsun, şadlıqlara sürəsən, toya gedəsən, qəzasız, bəlasız, nə kimi yaxşı sözləriniz varsa, hamısını kommentdə gözləyirəm. Məncə, düzgün seçim eləmişəm. İndi bunu da illər, vaxtlar özün göstərəcək. Amma çox razıyam, aramız yaxşıdır, isinişmiş yüzü. Özünüzə yaxşı baxın, sağ olun, salamat qalın. Videomuzu da bəyənməyi unutmayın. Kanalımıza da zəhmət olmasa abunə olaq da 300 minə çox az qalıb. Getdim.